Bildiğiniz kimi dekabr ayının 12'si səhər saatlarından itibaren Azərbaycanın ekologları, ictimai fəalları, qeyri-hükumət təşkilatlarının rəhbər və nümayəndələri eləcə də ümumilikdə desək, vətəndaş cəmiyyəti institutlarının nümayəndələri Şuşa-Xankəndi yoluna gələrək öz etirazlarını dinç aksiya vasitəsilə bildirməyə başladılar və xüsusi olaraq qeyd etməliyik ki, artıq ikinci gündür ki, aksiya davam edir. Aksiya iştirakçıları bildiyiniz kimi Azərbaycan ərazisində ekoloji terora son qoyulması, Azərbaycan ərazisindəki yataqlardan qanunsuz istifadənin dayandırılması, logistika və daşınma prosesləri üzrə qanunsuz fəaliyyətə son qoyulması və təəssüf ki, hələ də Azərbaycan ərazisində qalmaqda olan Ermənistan ordusunun tör-töküntülərinin yığışdırılması, təcili şəkildə Azərbaycanı tərk etməsi ya tərk silah etməsi tələbləri qaldırılıb. Amma əlbəttə ki, əsas məsələ ekoloqların məsələsidir. Çünki doğrudan da bölgə böyük bir fəlakətlə üz-üzədir. Və bütün bunlar əlbəttə ki, Azərbaycanda müvəqqəti yerləşmiş Rusiya sülh məramlı kontingentinə ünvanlanıb. Kontingent burada da səsləndirildi ki, öz öhdəliklərini yerinə yetirmir. Bütün bu məsələləri Sosial Tədqiqatlar Mərkəzinin şöbə müdiri, sektor müdiri Tural İsmayılovla müzakirə edəcəyik. Tural, hər vaxtın xeyir, xoş gördük. Hər vaxtın xeyir, Kamran, mən də sən və izləyicilərimizi salamlayıram. Tural, gəl ondan başlayaq ki, bax bu prosesləri izləyirdin. Əvvəl bizim ekologlar gəldi, dövlət qurumlarının nümayəndələri, dövlət hətta fevral ayından məktublar ünvanlanmışdı kontingentə, amma o məktubların heç birinə cavab verilməmişdi və geri gəlmişkən Andrey Volkov da dekabrın 3-də bax burada bizə bildirdi ki, mən o məktublardan xəbərim olmayıb. Yəni çox qeyri-müəyyən və çox belə deyək ki, aciz bir cavab idi. Nəyə görə cavab vermirdilər, Tural sən? Təşəkkür edirəm Kamran. Əslində biz də hadisələri tədqiqatçı gözü ilə analiz etmək üçün bugün buraya gəlmişik və prosesləri analiz edirik. Bunun çox sadə bir cavabı var. Mən hesab edirəm ki, əgər bir qurumun, bir dövlətin və yaxud da o dövlətin hansısa strukturunun əməli qanuna uyğundursa, o orada hansısa bir fəaliyyəti gizlətməkdə belə deyək də heç bir maraq ortaya qoymamalıdır. Mən hesab edirəm ki, bizim orada apardığımız monitorinqlər nəticəsində Azərbaycan təbii sərvətlərinə qarşı həyata keçirilən çox vektorlu cinayət hadisələri ortaya çıxacaqdır ki, bundan sonra onsuz da biz bu məsələdə axıra qədər öz mövqeyimizi ortaya qoymuşuq. Bizim etirazçıların da əsas tələblərindən biri orada azərbaycanlıların öz müşahidələri ilə Azərbaycan ekologiyasına hansı zərərlərin gəldiyini araşdırmağına şərait yaradılmağı məsələsidir. Rus sülh məramları bunu əngəlləyirsə, deməli burada artıq iki məsələ ortaya çıxır. Ya onlar özü də separatçılarla əlbir olaraq oradakı təbii sərvətlərin dağıdılması və talimar edilməsi prosesindən iqtisadi dividendlər güdürlər. Təbii ki, mən hesab edirəm ki, elə faktorlardan biri budur. Digər bir faktor da ondan ibarətdir ki, orada müşahidə missiyası böyük cinayətlər ortaya çıxaracaqlar. Bu illər ərzində və ümumiyyətlə 10 noyabr bəyanatı imzalanandan sonra 2 il ərzində Azərbaycan torpaqlarında hansı qanunsuzluqları etdikləri aydın olacaq və bu zaman Azərbaycan cəmiyyətinin Rusiyaya sualları daha da artmış olacaq. Ona görə də Rus sülh məramları bu vəziyyətdən qorxurlar. Baxın, artıq 2 sutkaya yaxındır ki, burada insanlarımız Volkovu çağırırlar ki, gəlin bizlə görüşün. Yəni burada etirazçıların sadə bir tələbi var. Burada heç bir siyasi şüar səslənmir. Əsas məsələ bütün dünyanı narahat edən ekologiya ilə bağlı problemdir ki, bütün dünyada hal-hazırda ekoloji çağırışlar siyasi çağırışlardan da daha öndə gəlir. Və bizim də apardığımız tədqiqatlar göstərir ki, burada bir dənə də olsun heç bir siyasi şüar səslənmir. Vətəndaşlarımızın əsas istədiyi odur ki, Azərbaycan ərazilərində ekoloji terroru qarşı həyata keçirilə ekoloji terrorun kökü tamamilə kəsilsin və sülh məramlarının komandanı gəlib cavab versin ki, əgər orada separatçılar bu terroru davam edirlərsə, onda sənin əsgərlərinin burada nə işi var və yox, ümumiyyətlə Rus sülh məramları niyə Azərbaycan ərazilərində olmalıdır? Tural, bir məsələni xüsus olaraq istəyirik ki, vurğulayaq. Bax, məsələn, bugün burada səslənən şüarlarda ən çox Volkovun bura gəlməsi tələb olunurdu. Və, çünki bunun səbəbi var, dekabrın 7-sində Azərbaycan nümayəndə heyəti yola düşdü Xocalıya. Amma nə baş verdi? Daha doğrusu 9-unda, çünki 7-sində artıq görüş keçirilmişdi. 9-unda artıq yol xəritəsi ilə yola düşmüşdülər. Nə baş verdi? Eyni adamlar həm Qızılbulaq, həm Dəmirli yatağında peyda oldu və bugün burada bu cür dirəniş göstərən sülh məramlı kontingent orada erməni separatçılarına, qanuni hakimiyyətin nümayəndələrinə göstərilən təzyiqlər müqabilində
heç bir addım atmadılar. Sizcə kontingent buna nəyə nail olmaq istəyir? Əlbəttə, hər kəsə aydındır ki, bugün separatçılığın kökünün kəsilməsində Rus zülməramları maraqlı deyil. Çünki onlar yaxşı başa düşürlər ki, onların fəaliyyət missiyasının başa çatmağına artıq çox az bir müddət qalıbdır. Bu arada Kamran bəy, bu mənim fərdi fikrimdir. Hesab eləyirəm ki, Rus zülməramları ilə bağlı bu qədər antipatiya və qıcıq bizə tam haqq verir ki, biz Rus zülməramlarının hətta 5 ili tamam olmadan da onların Azərbaycan ərazilərini, Xan kəndi və ətrafını tərk etməyi ilə bağlı məsələni qaldıra bilək. Çünki Rus zülməramları Xan kəndi və ətrafındakı Azərbaycan vətəndaşı olmalı olan ermənilərin Azərbaycan cəmiyyətinə inteqrasiyasına şərait yaratmır. Gah orada erməni uşaqları üçün bağça tikir, gah durub ermənilərə hədiyyə qutuları adı altında müxtəlif paylar paylayır. Eyni zamanda İran da daxil olmaq üzrə bir çox ölkələrdən Xan kəndiyə və digər ərazilərə insanların qanunsuz daxil olmağına şərait yaradır. Yox, buna cavab verə bilmədi yeri gəlmişkən. Əlbəttə ki, cavab verə bilməyəcək, çünki ortada fakt var. Fransız siyasətçilər, dırnaqarası siyasətçiləri Xan kəndini su yoluna döndərir. Valeri Pekres adlı faşist gəlir Xankəndidə peyda olur. İrandan 14 daha sonra son 27 İran vətəndaşının Rus sülməramlılarının gözü qarşısında Xankəndi, bəli və bizim bu dayandığımız yoldan keçib oraya getməyi, Azərbaycanın bundan xəbərinin olmağı, bu nə deməkdir? Hesab eləyirəm ki, bu Azərbaycanın ərazi bütövlüyünə qarşı açıq hörmətsizlikdir. Bu 10 noyabr bəyanatının müddəalarının pozulmağıdır və eyni zamanda Rus sülməramlıları kontekstində Rusiyanın Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması Cənubi Qafqazda sülh, etimad və stabillik mühitinin yaranmağına əsla maraqlı olmadığının göstəricisidir. Yəni, zülməramlılar artıq etimadlarını itirmək üzrədir və itiriblər də. Və Tural, bir məsələni qeyd edəyim. Mən elə əvvəldə də çıxışımda qeyd etdim ki, burada Azərbaycan ərazisində hələ də Ermənistan ordusunun tör töküntüləri az da olsa qalmaqdadır. Və şübhəsiz ki, separatçılar, siz dediyiniz kimi, Azərbaycan vətəndaşları ilə birbaşa təmasa mane olan Azərbaycan hakimiyyət orqanları arasındakı təmaslara mane olan separatçılar var. Və bugünə qədər Arayik Harutyunyan təhvil verilmədi Azərbaycan tərəfində. Halbuki cinayət işi açılmışdı. Və ordunun tör töküntüləri hələ də qalmaqdadır. Bizim bizə qarşı terror aktları törədilir tez-tez. Ümumiyyətlə, bax belə deyək, əgər kontingent öz missiyasını yerinə yetirmirsə, öhdəliyini yerinə yetirmirsə, beynəlxalq hüquq nə deyir, Tural? Əvvəla nəzərə almaq lazımdır ki, Xankəndi və ətrafına müvəqqəti yerləşmiş Rus zülməramlarının heç bir beynəlxalq mandatı yoxdur. Ona görə də beynəlxalq mandat olmadığına görə də beynəlxalq hüquq baxımından ümumiyyətlə ona hansısa bir şərh verə bilmərik. Çünki Rus zülməramlarının elə qanunsuz fəaliyyətləri də onların mövcudluğunun qanunsuzluğu ilə pərdələnir. Digər bir tərəfdən Rus zülməramlıları burada təkcə erməni separatçılarını yedəkləmək üçün gəlməyib. Xankəndidən, Ağdərədən, Xocalıdan, Xocavənddən məcburi köçkün düşmüş vətəndaşlarımız var. Bu günə qədər artıq 3 ilə yaxınlaşır. Azərbaycan vətəndaşlarının Xankəndiyə, Ağdəriyə, Xocalıya dönüşü ilə bağlı Rus sülh məramlarından biz hansısa bir açıqlama eşitmişikmi? Eşitməmişik. Digər tərəfdən Rusiya sülh prosesinə sabotaj etmək istəyir. Özəlliklə Qərb mərkəzli, Brüssel və Vaşinqton mərkəzli proseslərin irəliləməyindən ciddi formada narahatdır. Ona görə Ermənistanda Nikol Paşinyanı istədiyi vaxt kukla kimi oynada bilir. Eyni zamanda Qarabağa Ruben Vardanyan adlı bir oğru terrorçu təlxəyə göndərməklə separatçıların üzərindəki o hakimiyyətini təzdən ala almaq istəyir. Çünki bilirsiniz ki, Arayik Harutyunyan nə qədər Rusiyadan asılı vəziyyətdə olsa da, həm də Paşinyana yaxın kadr olduğu üçün və həmçinin bir ayağı həmişə Fransada olduğuna görə Rusiya tam olaraq ona etibar etmir. Və hesab edirəm ki, bugün Ruben Vardanyan kartından həm Xankəndi və ətrafında qalan separatçıların qalıqlarını toparlamaq, vahid bir koordinasiya etmək, həm də gələcəkdə Nikol Paşinyana qarşı ola bilsin Ermənistan ərazisində Vardanyanın timsalında yeni bir müxalifət formalaşdırmaq üçün istifadə edə bilər və bütün bunları da bizim gözümüzün qabağında baş verir. Təəssüflər olsun ki, Azərbaycanın bugün Rusiyaya qarşı səmimi münasibətinə baxmayaraq, eyni zamanda heç bir beynəlxalq təşkilat, bəli, bilirsiniz ki, Azərbaycan bugünə qədər öz ərazilərindən Rusiyada daxil olmaqla hansısa üçüncü ölkələrin Rusiyaya, İrana və digər qonşularına qarşı istifadə edilməyinə imkan verməyib. Amma bütün bunlara rəğmən biz nə görürük? Rusiya Azərbaycana qarşı kifayət qədər qeyri-səmimi, provokator bir mövqe ortaya qoyur. Bu isə Azərbaycan-Rusiya münasibətlərinin gələcəyi baxımından əsla qəbul edilməzdir. Özü də biz nəzərə almalıyıq ki, bir 10 gün əvvəl Rusiya baş naziri Mikhail Mishustinin Bakıya səfəri oldu və artıq Azərbaycan-Rusiya iqtisadi göstəricilərinin pandemiyadan əvvəlki dövrə yaxınlaşdığı ilə bağlı pozitiv mesajlar verdi. Ona görə Azərbaycanla Rusiya arasında iqtisadi siyasi əlaqələrin bu qədər pozitiv gələcəyi və potensialı var ikən sülməramlılar timsalında separatçılardan istifadə edib Azərbaycan xalqında, cəmiyyətində qıcıq və antipatiya yaratmağı hesab edirəm ki, əsla qəbul edilən deyil.
Doğru, teşekkür ederim. Hadiselerin gelişini biz inanırız ki gece saatlerinde ya sabah növbəti günlerde birlikte şerh edeceğiz. Herhalde biz buradayız. Volkov gelip cevap verene kadar, təbii servetlerimizin kanunsuz istismarı dayanına kadar heç kim heç ara gedəs deyil. Minnettarıq Tural idi. Söhbətimiz Sosial Tədqiqatlar Mərkəzinin sektor müdürü Tural İsmayılov idi. Biz Tural İsmayılovla məhz dekabr ayının 12-sindən itibaren başlanan dinç etiraz aksiyasının təfərrüatını şərh etdik və xüsusilə vurğulandı ki, bəli, Azərbaycan ərazisində müvəqqəti yerləşmiş Rusiya sülh məramlı kontingentinin öhdəliklərini yerinə yetirməməsi məhz bizim bu cür adekvat cavablarımıza səbəb olub və hadisələrin inkişafını da siz Real TV-dən izləyin.